Azərbaycan daxil olmaqla dünyada 63 ölkədə yerləşən BMT-nin informasiya mərkəzləri bütün dünyada insanlara BMT hekayələrini doğma dillərində çatdırmaq və qlobal məsələləri yerli kontekstə uyğun izah etmək üçün mövcuddur. Mərkəzlər yerli və regional media ilə sıx çalışır. Mərkəzlər insan hüquqları, milliliyin inkişaf məqsədləri daxil olmaqla ümumi inkişaf, təhlükəsizlik və qadınlara qarşı zorakılığa son qoymaq kimi vacib məsələlər ətrafında BMT-nin gördüyü işi təbliğ edir. Bütün işlər BMT-nin New York'ta yerləşən İctimai İnformasiya Departamentinin Strateji Kommunikasiya Bölümü tərəfindən təbliğ edilən kommunikasiya kampaniyaları çərçivəsində aparılır. Azərbaycan da daxil olmaqla BMT mərkəzləri milliliyin inkişaf məqsədlərini təbliğ edir. O cümlədən Ayağa Qalx, Yoxsulluq və Bərabərsizliyə Son Qoy kampaniyasında iştirak edirlər. Mərkəzlər BMT haqqında məlumatı bölüşmək üçün həmçinin milli kitabxanalarla da sıx çalışırlar. İnformasiya mərkəzləri BMT hekayələrini yerli dillərdə müxtəlif vasitələrlə öz fəaliyyətlərini internet səhifələrində informasiya materiallarını hazırlayaraq çatdırır. Səslərini yeni və daha gənc auditoriyaya çatdırmaq üçün mərkəzlər yeni media vasitələri olan Facebook, YouTube, SMS və Twitter-lərdən istifadə edir. Bütün hekayələr BMT-nin işindən bəhs edir. BMT informasiya mərkəzləri bu hekayələri bütün dünyaya çatdırır.